Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt şəhər Şəhidlər Xiyabanında şəhid jurnalist Abışov Sirac Abışoğlunun anım günü ilə əlaqədar tədbir keçirildi. Tədbir iştirakçıları tərəfindən torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Şəhidimizin məzarı ziyarət olundu. Məzarı üzərinə əklil və gül dəstələri qoyuldu. Ruhuna dualar oxundu. Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev qeyd etdi ki, Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə qəhrəmanlıq göstərən əskər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki şəxslər, bütövlükdə xalqımız əzm və iradə, bir yumruq kimi birlik və həmrəylik nümayiş etdirdilər. 44 günlük vətən müharibəsində ordumuzun qəhrəmanlığı, Ali Baş Komandanın qətiyyəti, ermənilərin və havadarlarının bölgədəki siyasətinin iflası ilə nəticələndi. Azərbaycan qələbə qazandı və tarixi ədalət bərpa olundu. Tədbirdə çıxış edən Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədr müavini Rafiq Həşimov, ümummilli lider Heydər Əliyevin layiqli davamçısı Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın ötən illər ərzində böyük inkişaf yolu keçdiyini, Azərbaycanın dünyanın sürətlə inkişaf edən ölkələri sırasında olduğunu, eyni zamanda vətən müharibəsində torpaqlarımızın işğaldan azad edilməsini, ölkəmizin regionda və dünyada mövqeylərini daha da möhkəmləndirdiyini diqqətə çatdıraraq, bunu həyata keçirilən uğurlu siyasətin nəticəsi olduğunu vurğuladı. Sonra tədbirdə Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Təhmasib Rüstəmov və digər çıxış edənlər şəhidimizin yaxınlarına başsağlığı verdilər və Sirac Abışov barədə xatirələrini bölüşdülər. Şəhidimizin atası Abış Abışov göstərilən diqqət və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyevə, birinci vitse-prezident Mehriban xanım Əliyevaya minnətdarlıqlarını bildirdi. Qeyd edək ki, Abışov Sirac Abışoğlu 1989-cu il 29 avqust tarixində Qubadlı rayonunun Dondarlı kəndində anadan olmuşdu. Kəlbəcər rayonunun Susuzluq kəndində çəkilişə gedərkən heyəti aparan KAMAZ markalı nəqliyyat vasitəsi mənfur düşmənlərin tank əleyhinə bastırdığı minaya düşür. Sirac Abışov həmin hadisə nəticəsində dünyasını dəyişərək şəhidlik zirvəsinə ucalır. Şəhid jurnalist Sirac Abışov Sumqayıt Şəhidlər Xiyabanında dəfn olunub. Ailəli idi. Özgür adında bir övladı yadigar qalıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin.